Türkiye'nin Adana vilayetində itkin düşen 15 yaşlı kız tapılıb. Galatasaray haber verir ki, 40 yaşlı kişi tarafından kaçırıldığı iddia edilen yeniyetmə polis ifadəsində iddiaları rədd edib. O, öz isteğiyle getdiyini ifadə edib. Ailəsinə dönməkdən imtina edən 15 yaşlı kızın yoxa çıxdığı vaxtlarda evindən 45 kilometr məsafədəki kənddə yaşadığı məlum olub. Ailəsi kıza qayıtması üçün çağırışlar etsə də hələlik nəticə yoxdur. Hazırda yeniyetmə xüsusi nəzarət altındadır. Onun kaçtığı 40 yaşlı şəxs də polis tərəfindən nəzarətə götürülüb. O, kızı kaçırdığı barədə iddiaları rədd edir. Fakt üzrə araşdırmalar davam edir. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən 2021-ci il oktyabrın 1-dən etibarən həftə sonu ictimai nəqliyyatda həmçinin Bakı metropolitenində sərnişin daşıma fəaliyyətinin dayandırılması ilə bağlı məhdudiyyət ləğv olunur.